Çay ən çox istifadə edilən isti içkilərdən biridir. Bir çox insanın əvəz olunmaz hesab etdiyi çay ləzzətli içki olmaqla yanaşı, həm də ciddi sağlamlıq problemlərinə səbəb ola bilər. Çayı düzgün içməyəndə həyati təhlükə belə yarada bilər. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən dərc edilən hesabatda 70 dərəcədən yuxarı temperaturda qəbul edilən içkilərin udulaq, qırtlaq və yemək borusu kimi həssas bölgələrdə xərçəngə səbəb ola biləcəyi məlum olub. Bəs çay necə içilməlidir? Sağlamlığa risk yaratmamaq üçün çayı 5-8 dəqiqə dəmləyin və çox isti içməyin.